Ərdəbil ustanında cuma axşamı umumi yas günü elan edildi. Sarıdalı kəndindən 22 nəfər məhkəməyə çağrıldılar. Urmu gölünün qurma nədənləri dərsi kitablarda yer aldı. Salamlar, hər vaxtınız xeyr. Güney Azərbaycanın tanınmış və eşsiz səsə sahib olan Noha xanı Səlim Məzinzadə dünyasını dəyişdi. Güney Azərbaycanın Ərdəbil şəhərində 1315 ilində anadan olan Səlim Məzinzadə dünən Azər ayının ikisində ürək xəstəliyi nədəniylə 80 yaşında dünyaya göz yumdu. Noha və əzan oxuyan Səlim Məzinzadəyə gözəl və eşsiz səsi atababasından miras qalmışdır. Bu böyük insanın ölümündən dolayı Ərdəbil şəhərində cümə axşamı Azər ayının 4-ü ümumi yas günü elan edildi. Xatırlatmalıyıq ki, Quzey Azərbaycanın əski Cumhurbaşqanı Heydər Əliyevin ölüm törəninə dəvət olunan Səlim Məzinzadə törəndə oxuduğu Çox sevirəm ana dili danışam şeiri ilə öz etirazını İran hökumətinin faşisti siyasətinə qarşı dilə gətirmişdir. Zeynəb Zeynəb, Zeynəb! Azərbaycanın ədəb və kültür bünyadı dəftəri Zəncan ustanında açılacaqdır. Fərhəngo İrşad-ı İslami müdürü Nasir Müqəddəm Mehr xəbərqozarisinə verdiyi quzarişdə Zəncan ustanında Azərbaycanın kültür və ədəb bünyadı dəftərinin açılacağından xəbər verdi. Müqəddəm bu kültür və ədəb mərkəzinin açılış amacın Azərbaycan və Türk bölgələrində kültür, hünər, ədəbiyyat və Azərbaycan türkcəsi sahələrində araşdırma və oxuma kültürünü yayma olduğunu söylədi. Müqəddəm sözlərinin devamında Doğu Azərbaycan, Batı Azərbaycan, Ərdəbil və Zəncan ustanlarının İran Cumhurbaşqanı Ruhanidən istəkləri doğrultusunda Doğu Azərbaycanda bu mərkəzin açıldığı və üç digər ustanlarda fəaliyyət mərkəzi olacağını dedi. Doğu Azərbaycan ustanında Pərvin Etisamının evi bu bünyadın çalışma yeri olaraq seçilibdir. Tikantəpə şəhristanının Sarıcalı kəndindən 22 nəfər məhkəməyə çağrıldılar. Nəsr Mədən şirkətinin sahibi olan Məhəmməd Sadiq Əsğəri Sarıcalı kəndi əhalisinin mədən çalışmasına etdikləri etirazlarına şikayət etməsi sonucunda Sarıcalı kəndindən 22 nəfər Aban ayının 25-də məhkəməyə çağrıldılar. Sarıcalı kəndi əhalisi polimetal mədəninin kəndin yaxında olduğundan su qaynaqlarını, hava və toprağı etkilədiyinə etiraz olaraq 94 ilində şirkətin sahibinə şikayət etmişlərdi. Və ondan öncə də 93 ilində mədənin yanında toplanıb bu mədənin çalışmasına qarşı çıxmışdılar. Bildiyiniz kimi geçən ay Abanın 10-da mədən işçiləri və yerlilərin arasında dərgirlik olmuşdu. Xatırlatmalıyıq ki, polimetal mədəni sadəcə kənddən 500 metr uzaqda olduğu üçün kəndin hava və toprağını etkiləyib və su qaynaqlarını zəhərləyə bilər. Çevrə sazmanı sorumluları qanunları görməzdən gəlib kənddə yarana biləcək problemləri nəzərdə almayaraq bu mədənə çalışma izni veriblər. Avstraliyada Urmu gölünün qurumasının nədənləri okullarda tədris olunur. Avstraliyada 10-cu sınıf öğrencilerinin coğrafi kitablarında Urmu gölünün qurumasının nədəni olan gölə axan suların önünün kəsilməsinin sonucları öğrencilərə tədris olunur. Xatırlatmalıyıq ki, Güney Azərbaycanın Urmu gölü dünyanın ikinci şor gölü olaraq 15 il öncədən İran hökumətinin şovinisti siyasətləri sonucu qurudulur. Bu olaya etiraz edən Güney Azərbaycanlılar tutuqlanıb və həbsə məhkum olublar. Urmu gölünün quruması ilə birlikdə onlarca milyard ton duzun oluşması çevrədəki kəndlər və şəhərləri etkiləyib, sularda, topraqda və havada böyük və cubran olmayan xəsarətlər vurulmaqdadır. Ərəb ölkələri İranın İslami Konferans Sazmanından çıxardılmasını istədilər. Əl-Ərəbiyyə xəbərqozarısının dediyinə görə, Ərəb xəlicinin Uluslararası İlişkilər Şurası, bu şuranın üyələrindən və başqa İslami ölkələrdən İranın firqəçilik və tutarsızlık siyasətlərinə görə ki, İslami ölkələrin birliyinin parçalanmasına nədən olur, İslami Konferans Sazmanından çıxardılmasını istədilər və eyni zamanda bu şura Məkkə şəhərinə düzənlənən Muşək saldırısını ki, İranın quşqurtması ilə həyata keçirilib, İranın İslam qutsal abidələrindən tənəffürünün göstərgəsidir, dedi. Xatırlatmalıyıq ki, geçən ay
11 ərəb ölkəsi Birləşmiş Millətlər Dəbiri Kolli Ban Ki-muna məktub yazıb və İranın məntəqədə yaratdığı subatsızlığa işarə etmişlərdir. Bu məktubda İranın ərazi genişlətməsi istəyinə və ərəb ölkələrinin iç siyasətlərində müdaxilə etməsinə işarə olunmuşdur. Neçə qısa xəbər? Kərəc zindanında tutuqlu olan Güney Azərbaycanın milli mədəni fəalı Murtəza Muradpur bu gün aclıq etisabının 29-cu günündədir və canı təhlükədədir. Güney Azərbaycanlı Muhammed Rıza Mirab ve Murtazavi Gürcistan'da düzenlenen karate yarışmasında dünya birincisi oldu. Böyük Arif ve Türk şairi Molana'nın ölümünün il dönümü töreni gelen ay İstanbul şehrinde geçirilecektir. İran hükümeti iki tabiyyatlı olduğu bir kadının özgür bırakmasına 650 milyon dolar pul istedi. Bir sonraki gündem haber edək, Allah'ın emanında.